Həmim, əzizlərim, dəyərlilərim, xoş gördük sizləri. Bugün yenə Vəfa Klinikasındayım. Özüm üçün gəlmişdim, mezalarımı elətdirdim. Meza elətdirdim. Çox gözəl Vəfa xan meza elədi. Üzümü də göyərtdi. Üzümü də bu günləri göyərtdi. Çünki möhtəşəm bir prosedur elədi. Salam, mələkim. Gələcəm. Xoş gəlmişsiniz. Promo efirdəyəm, ma. Uş, gel seni çekim de bunu. Gel seni çekim de. Vəfa xanımdır, biraz məni göyərdi. Burada görün kim var. Burada görün kim var. Burada görün kim var. Uş, uş. Can, ağlama, yaxşı. Qıyamam, qıyamam. Vəfa xanım işləyir indi hal-hazırda. Vəfa xanım işləyir mənim əzizlərim. Çox gözəl bir aparat var. Mən onda da demişdim. İstəyirəm sizi onlarla tanış edeyim, o aparatla tanış edeyim. Bu da bizim gözəl dodaqları edən həkimimizdir, Türkan həkimimizdir. Belə də gözəlsən, canım mənim. Makyajsız. Makyajsız daha gözəlsən. Qadının təki daxili gözəl olsun. İndi nə var ki? Bu deyək, gözəlliyi xoş gördüyü əzizlərim. Mən bu aparatı istəyirəm sizlərlə tanış edeyim, mənim əzizlərim. Möhtəşəm bir aparatdır. İnanın ki, inanın ki, Fatuna, bax, gələndə mənim əzizlərim, gəlin, adını göstərim sizə. Möhtəşəm bir aparatdır. Başlıqları var belə. Üzə heç bir zədə vermir. Sadəcə olaraq 10 gün üzdə qabıqlanma olur, biraz qaralma olur və sonra bax belə çox gözəl üzə malik olursunuz. Çox gözəl üzü təravətləndirir. Mən istəyərdim ki, hər bir xanımlarımız o aparatdan istifadə eləsinlər. Həm ləkələri aparır, üzdə çapıqları aparır. Hətta cavanlaşdırır. Ağız içi də sallanma olursa, onu da eləyir Vəfa həkim. Çox gözəl eləyir, möhtəşəm eləyir mənim əzizlərim. Yeni kollek ayaqqabılar var. Görən hardadır bu yeni kolleksi ayaqqabılar? Direktdə yazmışsınız. Ora çox elə baxmıram, amma yenə də nəzərə alaram. Yenə də nəzərə alaram mənim əzizlərim. Türkan buradadır. Yox, qalib seçməmişik mənim əzizlərim. İnşallah Allah qoysa qalib ayın 14-ü olacaqdır. Fevralın 14-ü olacaqdır, canlı olacaqdır. Hələ bizim şərtlər səhifədə var. O şərtlərə uyğun yaza bilərsiniz. Və inşallah Allah qoysa kimin qismətindədirsə 14-ü canlı-canlı olaraq canlı açacaq və sizinlə bir yerdə qalibimizi seçəcəyik. Var olun canlarım mənim. Nə mağcam yoxdur, burada nəsə görmürəm. Mənim aşkım buralarda yoxdur. Hər zaman olur, indi yoxdur. Sonra da canlı aç, canlı aç, canlı açıram, o da tapa bilmirəm. Heç kim mənə yalvarmasın, heç kim ümumiyyətlə Allahın yaratdığı bəndiyə yalvarmasın, mənim əzizlər. Mənim ən xoşuma gəlməyən bir şey də odur ki, insan Allahın yaratdığı bəndiyə yalvara. Olmaz. Xahiş eləyə bilərsiniz, müraciət eləyə bilərsiniz, o başqadır, amma yalvarmaq qətiyyən olmasın mənim canlarım. Mən boş-boş deyilənlərə qulaq asmıram canım mənim. Kimsə mənlə reklam tuta bilər, amma mənim öz səviyyəm var. Ona görə də xahiş eləyirəm, artıq əksik yazmayın burada. Bəli, meza elətmişəm, baxa bilərsiniz. Vəfa xanım çox gözəl meza eləyir. Qocalmanın qarşısına alır. Bu da gəlib özü. Neçə baxdı Vəfa xanım. Bizi yaxın qoymurdu, amma bu günləri gəldi. Axır ki, gəldi, mezamı elədi. Biraz üzümü göyərdi, zərər yoxdur. Aparatdan sonra da üzü belə çox gözəl olur. Çox az. Bu da üzü makyaj elədim, getdi, narahat olma. Çox az.
Saçımın rengini açtım. İndi gözlerimin altına inşallah işleyecek. Biraz gözümün altı yorgundu. Ve Fatuna lazer eləyəcək ki, qırışlar aparsın. 45 yaşım olur da daha. Neyini yiyor? Maşallah. Hə, mənim canlarım. Yemeğe ağzını yiyeyim, onlara onu gösterelim. Ne? İnternetim, hə, getdim. Vəfa xanım, çayınızı içdiniz, qutardınız? Yox. Kimin də əməliyyat eləyəcək? Elədi, qutardınız. Bitirdiniz əməliyyatı. Nə üçün bitirdiniz? Əslində, raşotumuzu bitirmişdik, iç sağda. Maşallah. 2 saat. Bir yaxın xanım var idi, əslində o gəlmişdi, boyun buxaq elədi sən. Boyun buxaq. Boyun buxaq, bir də brilyalar, belə qadında da sağlam. Ən çox qorxduğumdur, inşallah Allah qoysa. Qismət olmasın. Kökələndə olur, hə, deyirsən, arıqda yanda da olur o. Məndə olmayacaq, deyirsiniz də olun, məndə olmayacaq, inşallah ki olmaz. Boyun buxaq iğnələrinizi baxdığında bulundursanız, olmayacaq. Məndən də hər yeri Gəncə. Gəncə mənim, belə deyim də, tozdan sonra ən çox sevdiyim. Baxdığında vurdursanız, ehtiyac olmayacaq, vəfa sizə əməliyyat edəsin. Hə, mezaların vaxtı-vaxtında deyir, vurdursan, vəfanın əməliyyatına ehtiyacım qalmayacaq. Ona görə də gəldim, vurdurdum. Bir də aparatı getdim, göstərdim. Getdim, aparatı göstərdim, Fatuna aparatı. Mən tövsiyə edirəm ki, xanımlarımız... Xanımlarımız mümkün verməyir. Çox həqiqətən də tövsiyə edərdim mənim əziz xanımlarım. Gələsiniz ona, çox gözəldir. Həm cib baxımından gözəldir, həm də ki, valla həqiqətən də möhtəşəm effekti olur. Çox sevirəm, həddindən artıq çox sevirəm. Niyə yarışın şərtləri çətindir, canlarım mənim? Elə bir yarışın şərtləri çətin deyil axı. Orada çətin nə var? Heç bir şey çətin deyil. Nə yazmışsınız sən mənim? Yoxdur canım mənim, bizdə iş yerlərində valla bir balaca şirkətim var, orada da iki sayt var, News 24, ola yaz, reklam şirkətin direktoru buradadır, Türkan xanım, burada deyir, belə göstərmə, çox gözəlsən, iki türkanlar, arzu tuta bilərsiniz. Ona görə deyirlər də, saytlar mənim, bir kimisi haqqında nəsə yazdırım. Daha demirlər ki, mənim orada 40 işçim var. Hər işçiyə yazdığına mən cavabdəy ola bilmərəm. Dediyinə mən cavabdəy ola bilmərəm. Bir də jurnalist haqları var, onları tapdalaya bilmərəm. Yəni, mən bu qaydaları çox düzgün bilirəm və hər bir jurnalistə də böyük hörmətim var, dəyərim var. Çünki onlar həqiqətən də əziyyət çəkirlər, zəhmət çəkirlər. Jurnalist işi elə-belə deyil. Mən o insanlardan, nankör insanlardan deyiləm, hansısa bir jurnalisti nə təhqir eləyərəm, nə də ki, yazdırdığını kiminsə vasitəsilə pozduraram, qətiyyən, çünki onlar əziyyət çəkir, zəhmət çəkirlər. Təbii ki, kimsə şəxsi həyatına qarışa bilməzlər, əgər mən o şəxsi həyatımı paylaşmıramsə da, mən istəmirəmsə də, yox, mən əlimdə bayraq eləyirəmsə, şəxsi həyatımı kimsə paylaşırsa, onu jurnalistin haqqı var. Şəkillərimi belə, əgər görürsün, mən evladlarımın şəkillərini paylaşmıram. Kim mənim evladımın şəkilini paylaşsa, məhkəmiyə belə verməyə ixtiyarım var. Çünki mən onu icazə vermirəm, paylaşmıram. Yox, o səhifəmdə paylaşsam, sizin də, jurnalistlərin də ixtiyarı var ki, mənim evladlarımın şəkilini paylaşsın. Mən paylaşmadığım təqdirdə kimsə onu paylaşa bilməz. Amma mən paylaşsam, heç kimin ixtiyarı yoxdur ki, mənim belə ixtiyarım yoxdur ki, hansısa jurnalistə söz deyim. Ona görə biraz ehtiyatlı olmaq lazımdır.
ehtiyatlı olmaq lazımdır mənim canlarım. Bura Azərbaycandır. Yəni biz Azərbaycan dövlətində yaşayırıq. Heç kim at oynada bilməz. Dərəbəylik deyil. Və mən elə bir insanam ki, yəni mən sözü bilirəm, kimə deyərəm, kimə cavab verərəm. Mən indiyə qədər qalmaqala qarışmamışam. Burada bayaqdan yazılar, ona görə deyirəm. Mən heç vaxtı qalmaqala qarışmamışam, qarışmaram da. O mənim səviyyəm deyil. Yəni mən hər zaman öz xanımlığımı qorumuşam ki, kimlənsə ağza-ağza verib nəyisə müzakirə eləməyim. Yəni bunu da ona görə dedim ki, həm işdən gəldi, həm də yəni sözümü alanlar aldı, canlarım mənim. Yox, fake səhifələrdən olmayacaqlar, mənim gözəllərim. Fake səhifələrdən olmayacaqlar, inşallah belə şeylər olmayacaqdır. Bundan Adil sırf olaraq məşğul olur və Adil də bizdə bu barədə mükəmməldir. Siz heç narahat olmayın, biz bunu canlı-canlı eləyəcəyik. İnşallah Allah qoysa da çox effektli olacaqdır. Heç də narahat olmayın. Bax belə, bugün də gəldim nəfə klinikaya, mezalarımı elətdirdim, botoks eləmir mənə. Fatuna aparata gələndə də inşallah sizə göstərəcəm. Amma yenə də sizə göstərdim. Fatuna aparatdan mütləq və mütləq istifadə edin. Bir də Vefa, o bir iynələ belə vururdun, onun adı nə idi? Hansı mezaydı? Axırın səfər nə iləmişdi? Adı nə idi onun? Tvays. Tvays 3 möhtəşəmdir, bax ona da gələ bilərsiniz. Vafanın yanına gəlin, Ruhiyyə neyləm, siz mənə də ondan eləyəm. Onda çıxılmaz vəziyyətdə qalb eləyəcək. öpürəm sizləri, özünüzə yaxşı baxın, özünüzdən muğayət olun. Fatuna neçiyədir? Fatuna başlayın 300 manatdan 800 min arası qiymətlər dəyişir. Fatuna 300-dən 800 minə qədər dəyişir, amma siz gəlin, mənim adım olan yerdə yenə də hansısa bir indirim olacaq, mütləq və mütləq olacaq, mənim əzizlərim. Böyük həcimli bir hissə olanda mənə elə gəlir ki, indirim eləyəcək. Bir də gözaltını da tək eləyə bilir. Əgər gözaltılar qaralması olursa, qırışlar varsa, tək gözaltı olunur, sonra tam üz olur. Boyun olur, ağız içi olur. Yəni bunların hamısı fərqdir. Harada yerləşir? Bura haradır? Harada yerləşir? İçəri şəhər metrosuna yaxın. Bank, bu burdakı bankın adı nədir? Kapital Bankın arxasındadır. Optik Galeri, Optik Galeri'nin arxasındadır. Binanın arxasında nə? Binanın aşağısında Oba Market var. Oba Market var. İran səfirinin yanındadır, yaxınlarındadır. Səhifələri var. Oradan adresi öyrənə bilərsiniz. Hətta nömrələr var. Nömrələrlə də öyrənə bilərsiniz. Möhtəşəmdir valla. Həm qiymət baxımından burada hər şey çox gözəldir. Mən çox yerləri gəzmişəm. Və Vəfa xanım da bilirsiniz də həkimdir. Yəni ona nə deyə bilərəm ki, yəni həkimlərə böyük hörmətim var. Ən əsas da işlərini bilən, özünə hörmət edən həkimləri daha çox sevirəm, peşəkar həkimləri. Və özümə də söz vermişəm ki, gözəl nə varsa sizə tanıdacağım. Biraz bundan qabaq da bir gözəl şirniyyat yerindəydim. Oranı da birazdan paylaşacağım ki, bizim övladlarımız üçün, özünüz üçün sağlam qatqısız şirniyyat yerini müəyyən edəsiniz. Meza neçiyədir? Meza tərkilidir. Mezalar neçədən başlayır? Hər 60-80 manatdan başlayır, 200 manat, 250 manat. Mən gördüm, bir 250 manat. Ondan sonra saç üçün mezalar var mənim əzizlərim. Mənim saçlarımda çox tökülmə var idi. Və o mezalar çox mənə kömək elədi. Yarışma ayın 14-ü. Paylaşacağım onu mənim canlarım, mənim dəyərlilərim. Paylaşma fevralın 14-ü olacaqdır.
fevralın 14 olacaqdır. İnşallah Allah koysa akşam saatlerinde saat 8-9 kimi başlayacak, canlı olacak. Şəxsimi indi oxumayacağım, ama birinci gün işdə olacağım. Şəlalə ilə bir yerde oxuyaram, sizə yalan danışa bilmərəm. Firviz yazmışsınız ki, anam xəstədir, hal-hazırda qidaya, ərzaqa ehtiyacımız var. İnşallah Şəlalə sizi ilə maraqlanar. Qoy mən bunu çəkeyim. Şəlalə maraqlanar, həqiqətən də ehtiyac varsa kömək edəyərik. Allah qoysa. Allah hər kəsin kömək olsun, mənim canlarım, mənim əzizlərim. Məndən də Şəmkirə salamlar. Mənim ağacım indi gəldi deyəsən. Yox idim burada. Bayaqsan haradaydı mənim aşkım? Hı? Yox idi. Hay can. Salam. Salam, hoş gördük. Sağ ol. Yəni yenə həkimi hara aparırsınız? Həkimi aparırım. Əməliyyat aparırsınız yenə? Qurtardı. Qurtardı. Ay, yuxuluydum. Dərman almışam. Bizim o Gəncədən gələn qızımızın üzünə gündə yerdədir. 3 həftədən sonra. O gələn Gəncədən. Hə, Gədəbəydədir, Gədəbəydən gəlir. Gədəbəyli oxuyur o. Hə, bir qızımız var, xeyriyə məqsədi ilə onun üzünü götürmüşük, Vəfa xanım müalicə edir. Artıq demək olar, üçüncü prosedur nə elədi sən onun? Onun 10 günlük prosedurunu elədi. Gələcək 2 həftədən sonra inşallah daha da yaxşı olar. Öpürəm sizləri, özünüzdə müğayət olun, Allaha əmanət olun mənim canlarım. İnşallah görüşərik. Bunu necə edeyim mən elə? Paylaşaq da.